Salam, Azərbaycan Dilində Xəbərlər Proqramı Muhammed 20.00 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. Gürcüstanın Müdafiə Naziri Brüsseldə NATO Baş Katibi ilə görüşdü. Görüşdə bölgədəki təhlükəsizlik vəziyyəti və çağırışlar fonunda Qaradəniz bölgəsində NATO'nun gücləndirilmiş iştirakının əhəmiyyəti müzakirə edildi. NATO-Gürcüstan arasındakı mövcud paketin uğurlu icrası prosesi müdafiə qüvvələrinin daha sabit bir və bir-biri ilə uzlaşan qüvvə kimi formalaşmasının əhəmiyyəti vurğulandı. Jens Stoltenberg Gürcüstanın NATO'ya üzvlüyünün ayasının dəstəklədiyini təsdiqlədi və Gürcü tərəfə Əfqanistan İslam Respublikasına NATO'nun edicası ilə keçirilən sıx tərəfdaşlıq missiyasına verdiyi tövbə üçün təşəkkür etdi. James Apatoroid Blizzard rəsmi görüşlər keçirir. NATO-Gürcüstan münasibətləri, Alyansa üzülük perspektivi, bölgədəki mövcud vəziyyət və NATO'dakı yeni vəzifə. Bu məsələlərə dair Gürcüstan 1-ci kanala eksklusiv müsahibədə James Apatoroid danışıb. Bu, onun NATO'nun baş katibinin Cənubi Qafqaz və Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi kimi Gürcüstana son səfəridir. Səfər ərzində James Apatoroid prezident, baş nazir və parlament sədri ilə görüşməlidir. Mərkəzi Seçki Komissiyasının sədri Tamar Juvanya istifa etdi. Juvanya bu barədə Facebook səhifəsində yazıb. Juvanyanın da qeyd etdiyi kimi Charles Michel sənədi çərçivəsində qəbul edilmiş seçki qaydaları yeni bir gerçəklik gətirdi və nəticədə yeni qaydaya əsasən Mərkəzi Seçki Komissiyası sədrinin seçilməsi geniş siyasi razılığa əlavə qatqı təmin edən bir amil olacaq. Tamar Juvanya 2013-cü ildən bəri Gürcüstan Mərkəzi Seçki Komissiyasına rəhbərlik edir. Tamar Juvanya 24 dekabr 2018-ci il tarixində 2-ci dövr üçün MSK sədri seçildi. Müxalifət Tamar Juvanyan istifa qərarında Gürcü arzusunun təsirini görür. Partiyadan bildirirlər ki, MSK sədrinin bu vəzifədə qalması hakim komanda üçün əks nəticə verəcəkdir. Gürcü arzusu partiyası daxilində isə müstəqil qərardan bəhs edirlər. Deputatların sözlərinə görə Tamar Juvanyaya qarşı ittihamlar əsassız idi ki, bu da İstintak Komissiyasının və beynəlxalq təşkilatların yekil qiymətləri ilə təsdiqləndi. MSK-nın yeni sədrinin namizədliyi 3 həftə ərzində parlamentə təqdim olunmalıdır. Müxalifətlə yanaşı xalq müdafiəçisi də Gürcü arzusunu 19 aprel siyasi razılığını pozmaqda günahlandırır. Söhbət Charles Michel sənədinin Ali Məhkəməyə hakimlərin təyin dayandırılmasından bəhs olunduğunu hissəsini gedir. Nino Lomjariya bəyanatı sosial şəbəkədə yayıb. Ombudsman parlamentə namizədliyi artıq irəli sürülmüş 9 namizədin dinlənməsi prosesində iştirak etməyəcək. Müxalifətin bir hissəsi də prosesə qatılmaqdan imtina edir. Gürcü arzusu Charles Michel sənədinin və Gürcüstan qanunvericiliyinin qorunmasından bəhs edir. Sosial Ədalət Mərkəzi Gürcüstanın parlamentinin 3-cü oxunuşunda qəbul etdiyi axtarış götürməyə dair yeni qaydaya Konstitusiya Məhkəməsinə şikayət edəcək. Təşkilatın qiymətləndirilməsinə görə parlament tərəfindən qəbul edilən dəyişikliklər Konstitusiya Məhkəməsinin qərarının məzmununa uyğun gəlmir və qərarla müəyyən edilmiş standartlara məhəl qoymur. Buna cavab olaraq hakim komanda Sosial Ədalət Mərkəzinin nümayəndələrini komitə müzakirələrində iştirak etməyə çağırır. Gürcüstanda COVID-19 əleyhinə kütləvi immunizasiya başlayacaqmı? Səhiyyə Nazirliyinin planına əsasən proses iyuldan etibarən aktivləşəcək. Ölkəyə peyvənd dozalarının gətirilməsi gözləyirlər. Buna dək isə xəstəxana sektoru ilə prosesin fəaliyyətsiz şəkildə getməsi üçün lazım olan detallar müzakirə olunur. Plana əsasən immunizasiya həftənin 7 günü mümkün olmalıdır. İmmunizasiya mərkəzi gün ərzində 12 saat işləməlidir. Bu halda nazirlik gün ərzində 17 minədək insanı peyvənd olacağını ehtimal edir. Epid vəziyyət ölkə daxilində hələ də mürəkkəbdir. Bir gündə 10.010 yeni hal aşkar edildi, 19 pasiyent həlak oldu. 603 vətəndaş sağaldı. Son 24 saat ərzində ölkədə 28.617 test aparılıb. Müsbət gündəlik nisbət 3,53%-dir. Ümumilikdə 261.652 nəfər peyvənd olunub. Sabah ölkədə vahid milli imtahanlar başlayacaq. 25 imtahan mərkəzi abituriyentləri qəbul etməyə tam hazırdır. Milli Qiymətləndirmə və İmtahan Mərkəzinin rəhbəri və Təhsil Nazirinin müavini bu gündə media nümayəndələri ilə 103-cü məktəbə açılan imtahan mərkəzini ziyarət etdilər. Həm imtahan verənlər, həm də imtahan prosesində iştirak edən şəxslər hansı qaydalara əməl edəcəklər?
5 ayda iqtisadiyyat 11,5% böyüdü. May ayında böyülmə nisbəti 25,8% idi. Milli Statistika İdarəsinə görə böyümə tendensiyası iqtisadiyyatın demək olar ki, bütün sahələrində istehsal, maliyyə, fəaliyyətləri, ticarət, İnşaat, otel və restoranlarda özünü göstərir. Xatırladaq ki, aprel ayında 44,8% rekord iqtisadi böyümə sürəti qeydə alınıb. Wizz Air hava yolları tərəfindən iyulun 1-nə dək Kutaisi-dəki bazanın yeniləşməsindən sonra istiqamətlər 6-dan 13-ə qədər artırılacaq. Hava şirkətinin korporativ rəhbəri bu barədə Gürcüstanın birinci kanalına danışıb. Onun sözlərinə görə gələn həftədən etibarən Kutaisi hava limanından müxtəlif istiqamətlərdə həftədə 24 reis həyata keçiriləcək. O, həm də təyyarədin sərişinə epidemiya səbəbi ilə yerinə yetirməli olduqları məcbur qaydalara da bəhs edib. Zəruri şərt üçün bu uçuş boyu maska taxmaqdır. Andras Rado səyahətçilərə müraciət edərək müəyyən istiqamət seçməzdən əvvəl bu ölkələrin qaydaları və tələbləri ilə tanış olmağa çağırır. Oyuncaqlar ilə əlaqədar tənzimləmələr sərtləşdirilir. Dəyişikliklər sabah qüvvəyə minəcək. Sözü gedən dəyişiklik oyuncağın bazara çıxarmamızdan əvvəl müvafiq şəkildə qiymətləndirilməsi və onun təhlükəsizliyini sübut edən sənədin tərtib edilməsini nəzərdə tutur. Konkret olaraq bu kimyəvi tərkibinin və fiziki xüsusiyyətlərinin spesifik təsirlərinin əhatə edir. Satış prosesi zamanı da birbaşa nəzarət həyata keçiriləcək. Təhlükəsizlik tələblərinin pozulması halında icra tədbirləri görüləcək. Bu sizə 20.00 üçün çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.